Rusiya və keçmiş SSR-nin tanınmış müğənnisi Lev Leşenko'nun koronavirusa yoluxması təsdiqlənib. Qalanews.com saytı xəbər verir ki, həkimlər Leşenko'nun səhhətinin çox ağır olduğunu bildiriblər. O hazırda reanimasiya şöbəsindədir. Qeyd edək ki, bir müddət əvvəl Lev Leşenko'da ağciyərin iltihabı aşkar edilmişdi. Dünən koronavirusla bağlı aparılan testin nəticəsi martın 26-sında müsbət olub. Leşenko həyat yoldaşı ilə birlikdə xarici səfərdən sonra xəstəxanaya yerləşdirilmişdi. O həm də Moskva Dinamosunun məşvərət şurasının üzvüdür.